Axşamınız xeyir, hörmətli tamaşaçılar. Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona həftənin əsas iqtisadi xəbərlərinin təqdimatı və şərhi ilə qarşınızdadır. Studiyada Günel Bəhramqızıdır. Bu həftədə İqtisadi Zonada sizi maraqlandıran mövzuları araşdırmağa çalışmışıq. Təfərrüatlardan, xəbər tutmazdan əvvəl anonslarımıza nəzər salaq. Maliyyə bazarlarına Nəzarət Palatası ilə bank nümayəndələri arasında keçirilən görüş zamanı əsas fikir ayrılığı nə ilə bağlı olub? Vergilər Nazirliyi banklardan qanunsuz yolla çıxarılan 100 milyon manatı geri qaytarıb. Azərbaycanda təklif olunan vakansiyalarda ən çox hansı iş yerləri təklif olunur? OPEC, Amerika Birləşmiş Ştatlarının neft istehsalçıları ilə dialoqa başlayıb. Hasilatın azaldılması barədə razılıq əldə olunarsa, neftin qiyməti yenidən bağlaşa bilər. Geridə qoyduğumuz həftə maraqlı iqtisadi hadisələrlə zəngin oldu. Həftənin ən maraqlı iqtisadi yeniliklərindən hazırladığımız xəbər blokuna nəzər salaq. Ötən həftə Mərkəzi Bank və Dövlət Neft Fondunun iştirakı ilə keçirilən son hərra zamanı manatın orta çəkili məzənnəsi 1 manat 74 qəpik səviyyəsində formalaşıb. Xatırladaq ki, bundan əvvəlki hərracda dolların məzənnəsi 1 manat 75 qəpik olub. Bu dəfə də hərraza Dövlət Neft Fondu tərəfindən 35 milyon dollar çıxarılsa da, bunun hamısını alan olmayıb. Mərkəzi Bankın nəzarəti altında Bloomberg platforması üzərində həyata keçirilən hərracda 1 manat 73 qəpik ilə başlayan sorğular daha çox olub. Halbuki rəsmi məzənnə 1 manat 75 qəpik idi. Nəticədə hərraza 35 milyon çıxaran neft fondunun dollarını alan olmayıb və cəmi 13 milyon 450 min dollarını manata çevirə bilib. Ümumilikdə bankların dollara tələbi aşağı olub və bu qeyri-aktivlik hərracın nəticəsində dolların düşməsinə şərait yaradıb. Xatırladaq ki, keçən hərracda da çıxarılan vəsait tam satılmamışdı. Bu isə Azərbaycanda dollara tələbatın azaldığını göstərir. Geridə qoyduğumuz həftə Maliyyə Bazarlarına Nəzarət Palatası ilə Azərbaycan Banklar Assosiasiyasının üzvləri olan Komissiya Banklarının nümayəndələri arasında görüş keçirilib. Tədbirdə EC Bank, Rabitə Bank, Unibank və digər bankların nümayəndələri qatılıblar. Tədbirin əsas məqsədi palata tərəfindən hazırlanmış aktivlərin təsnifləşdirilməsi və mümkün zərərlərin ödənilməsi üçün xüsusi ehtiyatların yaradılması qaydaları, banklarda açıq valyuta mövqeyinin müəyyən edilməsi və tənzimlənməsi qaydaları və banklarda kredit risklərinin idarə edilməsi qaydalarını müzakirə etmək olub. Bank dairələrindən əldə edilən məlumata görə müzakirələr zamanı tənzimləyici qurumla Komissiya bankları arasında fikir ayrılığı yaranıb. Bankların əsas razılaşmadığı məsələ isə palatanın kreditlərin təsnifləşdirilməsi ilə bağlı təklif olub. Banklar hesab edir ki, bu qaydalar onları daha da sıxır. Bu il martın 1-nə Azərbaycanın qızıl ehtiyatları 20 ton təşkil edib. Bu fevralın 1-i ilə müqayisədə ehtiyatların 9% azalması deməkdir. Qızılın ümumi valyuta ehtiyatlarındakı payı isə 0,7% bənd azalıb. Hazırda Azərbaycanın qızıl ehtiyatları onun ümumi beynəlxalq ehtiyatlarının 11,8%-ni təşkil edir və bu göstəriciyə görə ölkə dünya miqyasında 62-ci yerdə qərarlaşıb. Xatırladaq ki, bir qədər əvvəl Beynəlxalq Valyuta Fondu bəyan edib ki, Azərbaycan ötən ilin oktyabrında 4,2 ton qızıl satıb. Bu, ölkənin ümumi valyuta ehtiyatlarının 14,39%-i qədər olub. Azərbaycan Dövlət Neft Fondunun hesabatına əsasən, sentyabrda Azərbaycanın qızıl ehtiyatlarının həcmi 30 tondan biraz çox olub. Neft bazarında sabitlik 6 aylıq aradan sonra pozuldu. Amerika Birləşmiş Ştatlarının Enerji Nazirliyinin yeni məlumatlarından sonra qara qızılın qiyməti 4% enərək 53 dollardan aşağı düşüb. Belə də maraqlıdır ki, sözü gedən qurum hansı rəqəmləri açıqladı ki, neftin qiyməti sürətlə ucuzlaşmağa başladı. Bəs neft ixrac edən ölkələr təşkilatı belə vəziyyətdə hansı addımları atacaq, bunu qarşıdakı materialda izləyib biləcəyik. Amerika Birləşmiş Ştatları Enerji Nazirliyinin açıqladığı statistika əslində neft bazarına kifayət qədər təsir edən rəqəmlərdir. Qurum bəyan edir ki, Amerikada kommersiya neft ehtiyatları fevralın 24-dən martın 3-ünə qədər olan müddətdə 8,22 milyon barel artaraq 528,4 milyon barelə çatıb. Bununla da anbarlardakı ehtiyatlar yeni tarixi maksimum səviyyəsinə çatıb. Təkcə ölkənin qərb sahillərindəki qara qızıl ehtiyatları 4,65 milyon barel artıb ki, bu da 1999-cu ildən indiyə qədər qeydə alınan ən yüksək göstəricidir. Əslində, Birləşmiş Ştatların neft bazarında çaxalanma yaradacağını gözləməyə dəyərdir. Prezident Donald Trump hakimiyyətə gələr-gəlməz ölkəsinin neft sənayesini dirçəldəcəyini bəyan etmişdi. Elə də oldu, şist neft kampaniyaları qazma işlərini genişləndirir və hasilat sürətlə artır. Hesabat həftəsində göstərici sutka ərzində 56 min barel artaraq 9 milyon barelə çatıb. Rəqəmlər də göstərir ki, Birləşmiş Ştatlarda şist neft hasilatının sürətlə davam etməsi neft ixrac edən ölkələr təşkilatının bazardakı sabitliyi qorumaq üçün hasilatın azaldılması ilə bağlı tədbirlərinin təsirini azaldır. Bəs belə vəziyyətdə qurum hansı addımlar atacaq?
OPEC-in baş katibi Məhəmməd Barkindo arzuolunmaz durumun tez bir zamanda aradan qalxması üçün Birləşmiş Ştatların yeni energetika naziri Rick Perry ilə görüşmək arzusundadır. Mən onunla görüşmək istərdim. Bu çox vacibdir deyən Barkindo danışıqlar üçün qarşı tərəfin təklifini gözlədiyini deyib. Bununla belə o bildirib ki, artıq Donald Trump'ın bəzi məsləhətçiləri ilə bir araya gəlib. CERAWE 2017 enerji konfransında çıxışı zaman o bəyan edib ki, ötən həftə OPEC rəsmiləri Birləşmiş Ştatların şist neft istehsalçısı şirkətləri ilə dialoqa başlayıb. Görüşün müsbət mühitdə keçdiyini deyən Barkindo, neft bazarındakı bütün oyunçuların həmfikir olmasının zəruri olduğunu bildirib. Biz OPEC olaraq Birləşmiş Ştatların neft istehsalçıları ilə heç vaxt qarşı-qarşıya olmadıq. Çünki neftin qiymətinin aşağı düşməsi bütün sənayeyə mənfi təsir edir. Statın sonu. Düzdür, hələlik neft bazarındakı vəziyyət acınacaqlı səviyyədə deyil. Qara qızılın ucuzlaşma tendensiyası dayanıb, lakin belə vəziyyətin nə qədər davam edəcəyi məlum deyil. Təhlükənin aradan qalxması üçünsə Amerikanın neft istehsalçıları hasilatın dondurulması və ya azaldılması barədə OPEC-lə razılaşmalıdır. Lakin Amerika şirkətləri gəlirlərindən imtina edəcəkmi? Bax, bunu zaman göstərəcək. Amma etiraf eləyək ki, neft bazarındakı durğunluq yalnız Amerika şirkətlərindən asılı deyil. OPEC-ə üzv olan və olmayan ölkələr də ötən ilin noyabrında istehsalın azaldılması ilə bağlı imzalanmış anlaşmanın şərtlərinə 100% əməl etməlidir. Əks halda bazarın balanslaşdırılmasından söhbət gedə bilməz. Yanvar ayında bu rəqəm 87% təşkil edib. Güman edilir ki, fevral ayında olan rəqəmlər daha yaxşı olacaq. Səudiyyə Ərəbistanının neft naziri Xalid Əl-Falih bəyan edib ki, sözü gedən məsələ ilə bağlı o və digər nazirlər bir sıra görüşlər keçirib. Tərəflər bazardan sotqalıq 1,8 milyon baril azaltmaq barədə fikirlərində qəti olduqlarını bildiriblər. Hətta may ayında neft hasilatının azaldılması ilə bağlı anlaşmanın müddətinin daha da uzadılması barədə növbəti razılığın əldə olunması da mümkündür. Neft sənayesinin dəstəkləməsi üçün OPEC üzvü olan və olmayan ölkələrin uzun müddətli əməkdaşlığı üçün geniş potensial var. Bəxtiyar Fətullayev, İqtisadi Zona. Ölkəmizə Novruz bayramında əvvəlki illərdən daha çox turist axını olacağı gözlənilir. Otel və mehmanxanaların artıq əvvəlcədən sifariş edilərək tutulması bunu deməyə əsas verir. Ötən illərdə turistlərin ən çox əziyyət çəkdiyi məsələ məhz xarici valyutanı dəyişməklə bağlı oldu. Bəs bu il necə? 9 qeyri-iş gün ərzində turistlərin pul xərcləməsini daha da asanlaşdırmaq üçün hər hansı qabaqlayıcı tədbirlər görülübmü? Novruz bayramı ilə əlaqədar 9 gün iş olmaması istirahət üçün insanları sevindirsə də, çoxlarını bir sual maraqlandırır. Bəs qeyri-iş günlərində dollar və ya manatı harda dəyişəcəyik? Kredit borcumuzu necə ödəyəcəyik? Bayram günlərində həm xaricdən ölkəmizə gələn turistlərin, həm də xarici ölkələrə istirahətə gedənlərin sayında artım olduğundan, pullarını dəyişmək istəyənlər də çox olacaq. Lakin qeyri-iş günü olduğundan banklar düz 9 gün işləməyəcək. Ötən il bayram günlərində bankların işləməməsi həm vətəndaşlar, həm də turistlərin ciddi problemlərlə üzləşməsinə səbəb olmuşdu. Qonaqlar özləri ilə gətirdikləri xarici valyutanı manata çevirib, istədiyi vaxt alış-veriş edə və ya otelin pulunu ödəyə bilmirdilər. Çarəsiz qalan turistlər qara bazara üz tutmağa məcbur olmuşdu. Bakıya dincəlməyə gələn turist küçələrə düşərək valyuta dəyişmə məntəqəsi axtarırdı. Bu ildə Novruz bayramında Azərbaycana İran, Rusiya və Ərəb ölkələrindən turist axınının olacağı gözlənilir. İndiyə qədər turizm şirkətləri və otellərə olan müraciətlərə əsas bu il ölkəmizə əvvəlki illərdən daha çox turistin səfər edəcəyi proqnozlaşdırılır. Valyuta dəyişmə məntəqələrinin az olması, bankların iş vaxtından sonra turistlərin valyuta mübadiləsi həyata keçirə bilməməsi sıxıntılar yaşadır və narazılıqlar təbii var. Novruz bayramında turizm axını olacaq. Olacaq, bu valyuta dəyişmə məntəqələrinin sayı artsa və 24 saat fəaliyyət göstərsələr, məncə daha məqsəd olunur sayılır. Ötən il olduğu kimi turistlərin valyuta dəyişməkdə çətinlik çəkməməsi üçün bu il paytaxta və turizm zonalarında bankların növbətçi filialları fəaliyyət göstərəcək. Bu filialların bəziləri isə 24 saat turistlərin və vətəndaşların xidmətində olacaq. Maliyyə Bazarlarına Nəzarət Palatasının Direktorlar Şurasının sədrinin müşaviri Rüfət Abbasovun sözlərinə görə, turistlər valyuta dəyişmək üçün hava limanlarında və otellərdə quraşdırılmış terminallardan da istifadə edə biləcəklər. Hazırda banklarla məsləhətləşmələr gedir, siyahı hazırlanır ki, Bakının mərkəzində və əsas turizm zonalarında
bayram günlərində fəaliyyət göstərəcək bank filial və şöbələri hansılardır və gələn həftə ərzində biz bu siyahını ictimaiyyətə açıqlayacağıq. Daha bir məsələ isə kredit borcu olanların ödəniş vaxtı bankın qeyri-iş gününə təsadüf etməsidir. Bəs bu zaman müştəri nə etməlidir? Bəzi banklar bayram günləri edilən ödənişlərə cərimə tətbiq edilməyəcəyini desə də, bir sıra banklar bayram günləri olan ödənişlərin martın 17-sinə dək ödənilməsini tələb edir. Bayramdan əvvəl, yəni bayrama yaxın, bayram günlərindən əvvəl, yəni ki, günlər təyin olunacaq ki, filan günə qədər ödəniş etmək olar. Cədvəldə dəyişdirilir müştərinin vaxtı, ya 27-sinə salınır və cərimə də hesablanmır buna görə. Əgər yəni belə deyək, həmin gün deyilsə, niyə görə cərimə hesablansın? Keçirilir başqa vaxta. Səbuhi Turan, Mirəziz Mirəloğlu, İqtisadi Zona. Vergilər Nazirliyi ölkədə biznes mühitinin yaxşılaşdırılması, vergi qanunvericiliyinin təkmilləşdirilməsi prosesində sahibkarlıq subyektləri ilə birlikdə şəffaf tərəfdaşlıq münasibətləri qurub. Bu fikirlər Azərbaycanda Amerika Ticarət Palatasının və Vergilər Nazirliyinin birgə təşkil etdiyi şəffaflığa doğru birlikdə mövzusunda keçirilən konfransda səsləndirilib. Konfransda daha hansı maraqlı fikirlər səsləndirilib və qərarlar qəbul edilib, bunu daha ətraflı növbəti süjetimizdə biləcəyik. Konfransda çıxış edənlər vergilərin həcminin ilbəil artmasının ölkədə güclü maliyyə bazasının formalaşmasına şərait yaratdığını, aparılan islahatların ölkədə biznes fəallığının, sahibkarlıq subyektlərinin sayının və iqtisadiyyatın qeyri-neft sektorundan daxil olan vergilərin artmasına səbəb olacağını bildiriblər. Azərbaycanda Amerika Ticarət Palatasının icraçı direktoru Natavan Məmmədova konfransa 200-ə qədər sahibkarın qatıldığını və onların öz təkliflərini birbaşa Vergilər Nazirliyinin rəhbərliyinə çatdırmaq imkanı əldə etdiklərini bildirib. Müzakirə etdiyimiz mövzular nağdsız ödənişlər, şəffaf vergi uçotu, əvvəldən vergi dəyərinin müəyyənləşdirilməsi kimi mövzular idi və bir neçə çox gözəl konstruktiv təklif burada səsləndi və biz ümid edirik ki, Vergilər Nazirliyi gələcəkdə bunları nəzərə alacaq. Vergilər Naziri Fazil Məmmədov isə vergi qanunvericiliyinin təkmilləşdirilməsi prosesində sahibkarlıq subyektləri ilə birlikdə şəffaf və tərəfdaşlıq münasibətlərinin qurulmasının əhəmiyyətinə toxunub. Onun sözlərinə görə, vergi orqanları ilə vergi ödəyiciləri arasında münasibətlərin qarşılıqlı etimada əsaslanan çevik və şəffaf mexanizmlər əsasında qurulması istiqamətində siyasət bundan sonra da davam etdiriləcək. Vergilər Naziri vergi orqanlarında administrasiyanın təkmilləşdirilməsi və təşkilati strukturun transformasiyası istiqamətində aparılan islahatlarla bağlı məlumat verərək bildirib ki, yeni vergi sisteminin inzibatçılığı iki mühüm prinsipə söykənən müasir baxış bucağı üzərində qurulub. Bunlardan birincisi və ən önəmlisi fərdi yanaşma prinsipidir. Digər mühüm prinsip isə sahibkarlıq subyektləri ilə partnyorluq münasibətlərinin qurulması və dərinləşdirilməsidir. Bu prinsiplər əsasında biz bütün vergi ödəyicilərinə açıqıq. Ona görə də vergi orqanlarında aparılan şəffaflıqlar eyni zamanda vergi ödəyiciləri tərəfindən də aparılmalıdır. Vergi ödəyicilərində aparılan şəffaflıq nədən ibarət olmalıdır? Uçot sisteminin düzgün qurulmasında. Uçot sisteminin düzgün qurulması və düzgün aparılması vergi orqanları ilə vergi ödəyiciləri arasında hər bir problemin necə deyərlər olmadan ortadan qaldırılması deməkdir. Vergilər Naziri Fazil Məmmədov Mastercard şirkətinin nümayəndəsinin vergi yükünün çox olması ilə bağlı fikrinə cavab olaraq ödəniş sistemlərinə xidmət haqqını azaltmağı təklif edib. Ödəniş faizlərinə, yəni bu məsələ komissiyalarında siz baxarsınız, qarşılıyorum. Çünki bu, biz regionlarda 2% vergi tətbiq edirik, siz demək olar ki, 2% ödəniş götürürsünüz. Bu vəziyyəni üstəcək bizim banklarda 0.5 qoyanda bu var. Yəni, bu vəziyyəni bizim vergidən də gəlir, yüksək olur. Onda, hər halda mən bir neçə dəfə xahiş edəmişəm bu ayədə, siz də gözləyirsiniz biz tərəfdən ki, dövrələr çoxalsın, biz də sizdən istəyir ki, dövrələr çoxalması üçün istəyirsinizsə, ki, kartdan müvafiq məsələlər istifadə eləsinlər, siz də faizlərinizə yenidən baxın, xahiş edirik.
elektron ticarətin adi idxalı üstələdiyini bildirən Fazil Məmmədov elektron ticarətə vergi tətbiq edilməsinin haqlı olduğunu deyib. Bazar vahid bazardır. Əgər vahid bazara bir formada mal idxal olunursa, hər hansı bir şəxs tərəfindən onun vergiləri bir cür, digərin vergiləri isə həmin mallar elektron formatda alındığı üçün digər tətbiq oluna bilməz. Bazara mal eyni qaydada düşməlidir. Bazarda mal, çünki elektron ticarət artıq adi idxalı üstələmək üzrədir. Fazil Məmmədov həmçinin qeyd edib ki, hesabdan nağdlaşdırmaya tətbiq edilən 1%-lik vergi büdcə üçün deyil, bankların nəzarət funksiyasını yerinə yetirməsinə xidmət edir. Başqa sözlə, banklar şirkətlərin nə qədər vəsait nağdlaşdırması barədə hökumətə hesabat verməlidir. Nağdlaşdırmaya görə tutulan 1% onların bu xidmətinə sərf olunur. Nazir ötən dövr ərzində qanunsuz yolla banklardan 100 milyon manatdan çox vəsait çıxarıldığını açıqlayıb. Onun sözlərinə görə, sonradan həmin mənbələr aşkar edilib və pullar geri qaytarılıb. Konfransın sonunda Vergilər Nazirliyi, Auditorlar Palatası və Amerika Ticarət Palatasının üzvü olan bir neçə şirkət arasında əməkdaşlıq memorandumu imzalanıb. Səbuhi Turan, Vüqar Xanlarov, İqtisadi Zona. İqtisadi zonadasınız, hörmətli tamaşaçılar. Ərzaq məhsullarının tədarükü və təchizatı Səhmdar Cəmiyyəti bir aydan artıqdır ki, regionlarda keçirdiyi tədarük təchizat məsələlərinə həsr olunan müşavirələrə bugün yekun vurub. Səhmdar Cəmiyyətinin sədr müavini Elşən Əsədov elə sonuncu görüşünü Xaçmazda keçirərək oradan birbaşa studiyamıza qonaq gəlib. Elşən Əsədov, xoş gəlmişsiniz. Xoş gördük, axşamınız xeyir. İlk olaraq bilmək istəyirik ki, bu regionlarda keçirilən müşavirələr ki, bugün onlara yekun vuruldu. Bu müşavirələrdən sonra siz hansı qənaətə gəldiniz və hansı nəticələr əldə olundu? Məsələ burasındadır ki, bilirsiniz, yanvar ayından Səhmdar Cəmiyyət fəaliyyətə başlayıb, yəni satılan təşkilatların ərzaq təchizatını həyata keçirir və bu bizim deməli ilk təcrübə idi. Bu deyək ki, fəaliyyətə başlamazdan əvvəl xeyli hazırlıq işləri görülmüşdü. 12 rayonda yüzlərlə satın alan təşkilatın nümayəndələri, mərkəzi icra hakimiyyəti orqanları, yerli icra hakimiyyəti orqanlarının nümayəndələri, eyni zamanda müvafiq deyə ayrı-ayrı strukturların, hansı ki dövlət satın alan təşkilatları qismində çıxış edirlər, onların nümayəndələrinin iştirakı ilə deməli biz müvafiq görüşləri keçirdik. Apardığımız bu müzakirələrin nəticəsində sözsüz ki, bir sıra deməli məsələləri biz özümüz köməyin elədik. Burada müəyyən deyək ki, təchizat sxemində keyfiyyətin bəzi hallarda qane etməməsi məsələləri vardı. Biz bunları təcili şəkillərdən qaldırmağa müvəffəq olduq. Eyni zamanda logistik məsələlərdə, yəni bəyən gecikmələr falanlar olmuşdu. Bunları da aradan qaldırmağa çalışdıq və eyni zamanda təchizatın daha səmərəli qurulması, müəyyən xərclərin aradan qaldırılması məqsədi ilə də əhalidən gələn yerli satın alan təşkilatlardan gələn təklifləri biz dəyərləndirdik və fəaliyyətimizi, gələcək fəaliyyətimizdə sözsüz ki, bunları nəzərə alacaq. Onları təsərrüfatla məşğul olan insanları narahat edən əsas problemlər nədir və onların hansı problemlərin həllində sizdən kömək istəyirlər? Burada əsas məsələ nədir? İstehsal olunan məhsul satış mərhələsində müəyyən belə deyək problemlərlə üzləşir. Və yaxud da ki, istehsalın ümumiyyətcə özünün qurulması ilə bağlı, istər vəsait məsələsində, istər deyək ki, müəyyən texnoloji biliklərin əldə olunması sahəsində, müəyyən aqrotexniki qulluq qaydalarının mənimsənilməsi sahəsində problemlərin olduğunu biz gördük və sözsüz ki, burada bizə çağırışlar, istəklər ondan ibarət idi ki, biz bu məsələlərdə təbii ki, bir dövlət sifarişçisi olaraq gələcəkdə öz dəstəyimizi verək. Bizim əsas müşahidə etdiyimiz məsələ burada istehsalçıların bu prosesdən kifayət qədər həvəsli olmasının olması idi. Yəni, insanlar ölkə prezidentinin yaratdığı bu imkandan kifayət qədər belə deyə, yararlanmaq istəyirlər və bu prosesə aktiv qoşulmaq istəyirlər. Sözsüz ki, biz də buna öz tövbəmizi vermək niyyətindəyik və hesab edirik ki, bizim də istər deyək ki, istehsalçılara dəstəyin verilməsi, istehsal prosesinin davamlı nəzarətdə saxlanılması, müəyyən proseslərə deyək ki, ilkin olaraq məsləhət verilməsi, məhsulun əkini, toxumun seçilməsi, becərilməsi, yığılması və bu proseslərin hamısında iştirak edib, sonda da
da alıcı qismində iştirak etmək bunları kifayət qədər böyük problemlərdən qurtarmış olacaq. Və biz bu prosesin içərisində hesab edin ki, bu gün kənd təsərrüfatı istehsalçılar üçün yaradılmış şəraitin sonuncu həlqəsini tamamlamış oluruq və bu proses çox uğurla hesab edən başa çatacaq. Bəs bütün regionlar üzrə potensial belə deyək də kənd təsərrüfatı istehsalçıları ilə müqavilələr imzalanıb. Bu müqavilələr istehsal olunan məhsulların tədarük olunacağına təminat hesab oluna bilərmi? Sözsüz. Elə əslində bizim bağladığımız müqavilə və bizim çatdırdığımız mesaj ondan ibarətdir ki, biz dövlət satın alan təşkilatı olaraq, yəni daha doğrusu tədarik təşkilatı olaraq sizin də müqavilə bağlayırıqsa artıq sizin bir zəmanətiniz var ki, siz artıq bu məhsulu satacaq bir yeriniz var. Sözsüz ki, əgər biz deyək ki, dövlət sifarişi vermişiksə və bu sifariş əsasında müəyyən məhsulları almağı nəzərdə tutuqsa, burada bir mənalı o məhsullar bizə təhvil verilməlidir bazar qiymətləri ilə. Amma biz bəzən, məsəl üçün, indi hal-hazırda bu geniş tətbiq olunur. İstehsalçı deyir ki, biz deyək ki, heç avans istəmirik. Ancaq müəyyən hallarda biz sadəcə olaraq istehsal edirik, bizimlə müqavilə bağlayın. Bizim məhsulu alacağınıza, yəni bazar qiymətini alacağınıza bir təminat verir. Biz də bu təminatı təbii ki, veririk və bu da çox geniş yayılır, yəni bu praktikanda biz geniş tətbiq edirik. Sözsüz ki, bizim də tələblərimiz var. İstehsal olunan məhsul həm gələcəkdə satın alan dövlət büdcə təşkilatına maliyyəşən satın alan təşkilatların ehtiyacları üçün yönələcək deyə, həm də bazarlarda satılacaq deyə bu məhsullar keyfiyyətli olmalıdır. Ən çox hansı məhsullar üzrə sifariş var? Bu məhsullar Qarabaş axtı, noxuddur, mərcidir, deyək ki, kartofdur, yer köküdür, kələmdir. Çoğundurdu. Bu kimi məhsullar ölkədə istehsal oluna bilər və bunun istehsal imkanları kifayət qədər genişdir. Yəni bölgələr buna bölgələrin iqlimi, bölgələrin deyək ki, torpaq şəraiti imkan verir ki, bu məhsullar istehsal olunsun. Eyni zamanda heyvandarlıq məhsulları, xüsusən də ətin üzərində də biz dayanmalıyıq. Ət məhsullarının istehsalı da ciddi şəkildə genişlənməlidir və bu daha rahat şəkildə deyək ki, istehsaldan sonra istehlaka gedən və bizim deyək ki, satın alın dövlət təşkilatlarının ehtiyacını ödəyə biləcək bir məhsuldur. Bu baxımdan da yerlərdə məhsul istehsalı artarsa, biz buna nail olarsa hesab edirəm ki, bu deyək ki, həlqəni də tamamlamış olaraq və bayaq o dediyiniz sualı, yəni yerlərdə məhsulun birbaşa həmin rayonun istehlakına yönəldilməsi elə ət məhsulu üzərində də mümkündür. Və son olaraq regionlarda artıq məlumdur ki, yaz tarla işlərinə start verilib, artıq torpaq adamları belə loru dildə desək, cəmiyyətə arxalanaraq ürəklə əkib becərə bilərlərmi? Sözsüz. Bu əslində onlara bir mesaj olsun. Yəni Azərbaycan Respublikasının prezidentinin mesajıdır. Cəmiyyəti yaratmaqla yerli istehsalçılara bu mesajı verir ki, bu gün istehsal etdiyiniz məhsullar əldə qalmayacaq. O məhsulların alıcısı dövlətdir. Zəmanət dövlət tərəfindən verilir, amma sözsüz ki, biz keyfiyyətli, kifayət qədər rəqabət qabiliyyətli məhsullar istehsal eləməliyik. İstehsalçılar olaraq, eyni zamanda tədarik təşkilatı olaraq biz də bu istehsal olunan məhsulun həm deyək ki, tədarik olunması, onun çeşidlənməsi, qablaşdırılması, yeni məhsullara çevrilməsi üzərində layihələr demək həyata keçirməyi düşünürük. Bu çox ciddi bir belə deyək istehsalçılar üçün mesajdır əlbəttə ki, onlar üçün arxayın ola bilərlər ki, onların məhsulları qeyd etdiyim kimi keyfiyyətli məhsullar alınacaqdır. Hansısa rayondan artıq alış olubmu? Sözsüz. Biz qeyd etmək istəyirəm elə fürsətdən istifadə edib. Bilirsiniz ki, bu illəri soğan məhsulunun deyək ki, istehsalı kifayət qədər çox idi və məhsulları yüksək olduğu üçün əhalinin əlində kifayət qədər soğan məhsulu var. Biz bir sıra deyək ki, regionlarla, ixrac ölkələri ilə bu prosesi çox ciddi şəkildə təhlil edək ki, operativ məsələ müdaxilə etmək üçün Rusiyaya və digər ölkələrə nümayəndə göndərdik və nəticədə biz Rusiyada müəyyən qədər alıcı deməli tapmışıq. Hal-hazırda bu proses başlayıbdır. Artıq 1000 tona yaxın məhsul bizim tərəfimizdən tədarik olunub, ixrac olunubdur. Bu proses sürətlə davam eləyir və növbəti günlərdə də biz hesab edirəm ki, 1000 tondan yuxarı məhsul tədarik edib, ixrac edə biləcəyik. Sözsüz ki, bu tip məhsullar deməli
həm ölkədə bollan məhsulların ixracı baxımından bizim ciddi səhmdar cəmiyyət olaraq üzərimizə bir vəzifə düşür. Biz bu prosesi bazarların tapılması, məhsulların satışı istiqamətində fəaliyyətimizi genişləndirməliyik. İlk addım olaraq, yəni tədarük təchizat müəssisəsinin birinci əgər təchizat sxemini qurmaq idisə, ikinci ciddi plan deyək ki, ixracı nail olmaq isə bundan nail olmuşuq. Yəni ilkin addımlar atılıbdır. Daha sonra isə hesab edirəm ki, biz növbəti addım bayaq deyək ki, bu avansla bağlı, yəni istehsal prosesinin təşkili ilə bağlı artıq prosesə başlayırıq və bu kifayət qədər bir-birini tamamlayan proses olaraq uğurla davam edəcəkdir. Aydındır. Eşəm əmin, biz sizə təşəkkür edirik ətraflı məlumatlarınız üçün və studiyamıza gəldiyiniz çox üçün vaxt ayırıb. Çox sağ olun, minnətdaram. Hörmətli tamaşaçılar, siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izləyirdiniz. Yeri gəlmişkən, vergi məcəlləsinə edilən son dəyişikliklərlə bağlı istənilən məlumatı istənilən vaxt Nazirliyin 195 çağrı mərkəzi, xidmət mərkəzləri, eləcə də rəsmi və sosial şəbəkələrdəki səhifələri vasitəsilə əldə edə bilərsiniz. Qarşıda sizi bankın təqdimatında valyuta məzənnəsi haqqında məlumatımız olacaq və bir elanımız. Növbəti həftə görüşmə ümidilə sağ olun. Olun diqqətiniz üçün təşəkkür edirik. Vergi ödəyicilərinin nəzərinə 27 mart 2017-ci il tarixi aşağıdakı vergi bəyannamələrinin təqdim edilməsinin son günüdür. Əlavə dəyər vergisinin bəyannaməsi, pul vəsaitlərinin nağd çıxarılmasına görə sadələşdirilmiş verginin bəyannaməsi, uduşlardan əldə edilən gəlirdən ödəmə mənbəyində tutulan verginin bəyannaməsi, daşınmaz əmlakın təqdim edilməsi üzrə sadələşdirilmiş verginin bəyannaməsi, aksiz bəyannaməsi, yol vergisi bəyannaməsi, mədən vergisi bəyannaməsi. 31 mart 2017-ci il tarixi aşağıdakı vergi bəyannamələrinin təqdim edilməsinin son günüdür. Mənfəət vergisinin bəyannaməsi, gəlir vergisinin bəyannaməsi, əmlak vergisinin bəyannaməsi. Valyuta məzənnəsini CDB Bank təqdim edir. Valyuta məzənnəsini CDB Bank təqdim etdi. Etimada, sədaqətlə.